NATO Ukrayna ilə bağlı pis xəbərlərə hazır olmalıdır. NATO'nun baş katibi Jens Stoltenberg Almanya'nın ARD telekanalının müsahibəsində belə deyib. Ukraynanı nə qədər çox dəstəkləsək müharibə də bir o qədər tez bitər deyə Stoltenberg əlavə edib. Alyans rəhbərinin sözlərinə görə Rusiyanın müharibədə qalib gəlməsi Ukrayna üçün bir faciə, Avropa üçün isə təhlükə olacaq. O, Ukraynanın qalib gəlməsinin qərbin maraqlarına uyğun olacağını deyib. Ukraynadan bəd xəbərlərə də hazır olmalıyıq. Müharibələrin fazaları olur, ancaq biz yaxşı gündə də, çətin gündə də Ukraynanı dəstəkləməliyik. Mərmi istehsalını sürətləndirmək olduqca vacibdir. Buna nail olmaq üçün çox çalışırıq. Çətin əməliyyat qərarları qəbul etməyi Ukrayna hərbi rəhbərliyinin öhdəsinə buraxıram. Bizim həll etməli olduğumuz məsələlərdən biri Avropanın müdafiə sənayesindəki parçalanmanı aradan qaldırmaqdır. Bir-birimizlə lazımi səviyyədə sıx əməkdaşlıq etmirik. Mərmiyə olan tələbatın sursat qiymətlərini bahalaşdırmasına imkan verə bilmərik.